130 kvadrat kilometrdən çox ərazi Azərbaycan ordusunun nəzarətindədir. Su yox, torpaq yox, özümüzdə Azərbaycan silahlı qüvvələrinin ovcunun içindəyik. Konkret az xəbər verir ki, bunu Sputnik Ermənliyə Ermənistanın Nerkin Ant kəndinin sakinləri deyib. Onlar bildiriblər ki, sentyabr hadisələrindən sonra Zəngəzur sərhəd kəndi çətin vəziyyətə düşüb. Sentyabrın 13-dən sonra kəndi tərk edən qadınlar və uşaqlar Bir daha geri qayıtmayıblar. Yalnız kiçiklər qalib. Nerkin anda qalan sakinləri deyir ki, bütün əkin sahələri və otlaqlar Azərbaycan Silahlı Qüvvələrinin nəzarətində və ya neytral vəziyyətdədir. Təxminən 245 hektar Azərbaycanlar kəndinin inzibati ərazisinin böyük hissəsini Şikaxox qoruğunun bir hissəsi, meşə təsərrüfatı, kənd təsərrüfatına yararlı torpaqlar nəzarətə götürüb. Təxminən 65 hektar ərazisi olan Tinarlıq ziyarətgahı Ermənistanın nəzarətində qaldı. Bunun 5-6 hektarı Azərbaycanın nəzarətindədir. Kəndin içməli su ilə təmin edən mənbə Azərbaycan Silahlı Qüvvələrinin nəzarət etdiyi ərazidə qalıb. Kənddəki kişilər hər ehtimala qarşı hər gecə növbə çəkirlər. Sakinlərdən biri bizə ov düşəngini göstərir, deyir ki, tam silahlı olmaq daha yaxşıdır. Birbaşa çəndin qarşısındakı mövqelərdə faktiki olaraq aktiv mühəndisliklər aparılır. Ən yaxın Azərbaycan mövqeləri Nerçinan'ın 300-400 metrliyindədir. Çənd tam gözləri qarşısındadır. Bundan əvvəl Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Edvard Asryan bildirib ki, Azərbaycan tərəfi müxtəlif hesablamalara görə Ermənistanın 130 kvadrat kilometrdən çox ərazisini ələ keçirib.